Bu hekayə məftun edərək öz taleyini formalaşdırmağa çalışan birinin başlanğıcı idi. Var dövlət və güc vədləri ilə başlayan bu macəra başlanğıcda parıldasa da, qaranlıq sona doğru sürükləndi. Əfsanəvi malikanənin qaranlıq küncərində gizlənən sirlər dəhşətli bir həqiqətdən xəbər verirdi. Köydələrdə itən müəmmalı izlər və faktlar hamını saç-baş salır. Bəs indi həqiqətin arxasında getməyə hazırsınız? Çünki sillərin pərdəsi yavaş-yavaş açılır.